Salyan rayon polis şöbəsinə rayonun Arbatan və Kürqaraqaşlı kəndləri ərazisində yerləşən qəbristanlıqlarda iki qəbrin naməlum şəxs və ya şəxslər tərəfindən qazılması, eləcə də dəfn olmuş şəxslərin qızıl dişlərinin oğurlanması barədə məlumat daxil olub. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şirvan regional qrupundan İTV-yə verilən məlumata görə daxil olan məlumatla əlaqədar dərhal polis əməkdaşları tərəfindən müvafiq araşdırmalar aparılıb və hadisəni törədənlərin müəyyən edilərək saxlanılması istiqamətində təxirəsalınmaz istintaq əməliyyat tədbirləri həyata keçirilib. Aparılan tədbirlər nəticəsində qeyd edilən hadisələri törətməkdə şübhəli bilinən şəxslərin Abşeron rayon sakinləri Abbas Abbasov, Xəyal Mustafayev və Rəsul İlyasov olduqları müəyyən edilib. Onlar saxlanılaraq Salyan rayon polis şöbəsinə gətiriliblər. İlkin dindirilmə zamanı hər üç şəxs törətdikləri əməli etiraf ediblər. Aparılan araşdırmalar zamanı məlum olub ki, Abbas Abbasov, Xəyal Mustafayev və Rəsul Elyasov mayın 7-sində gündüz saatlarında rayonun Arbatan kəndi ərazisində yerləşən qəbirstanlığa gələrək, sonuncunun vəfat edən bibisinin məzarını qazıb, onun iki qızıl dişini çıxararaq oradan uzaqlaşıblar. Gecə saatlarında isə adı çəkilən şəxslər rayonun Kürqaraqaşlı kəndi ərazisində yerləşən qəbirstanlığa gələrək, bu səfər başqa bir məzarı qazıblar və orada dəfn olunan şəxsin 4 qızıl dişini götürüblər. Hadisədən sonra rayonu tərk edən dəstə üzvləri qızıl dişləri sataraq əldə etdikləri pulları öz aralarında bölüblər. Saxlanılan zaman Abbas Abbasovdan və Rəsul Elyasovdan narkotik maddə olan heroin də aşkarlanaraq götürülüb. Faktla bağlı Salyan rayon polis şöbəsinin istintaq bölməsində cinayət işi açılıb. Saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Araşdırmalar davam etdirilir.